Salyan rayonunun Qardılı Yenikənd kəndində insanlar hələ də təşviş içindədirlər. Çünki oğrular kətdən əl çəkmir. Evləri yandırmağa cəhd edirlər, insanların evlərinə girirlər, qarşısına çıxan insanı vururlar. Salyanda silsilə oğurluqların ardı arası kəsilmir. Bu barədə məlumatı tanınmış bloger Elçin Lembaranski öz Facebook səhifəsində deyib. Onun sözlərinə görə rayonun Qardılı və Yeni Kənd kəndində oğurlar sakinləri yatmağa qoymur və qarşısına çıxanları vurur. Kənddə təşviş yaratmağa davam edirlər. Əlavə edib ki, polis bir neçə nəfəri ötən gün tutmasına baxmayaraq həmin şəxslər öz əməllərini törətməyə davam edir. Blogger hesab edir ki, bu oğrular böyük şəbəkə halında kəndə yayılıblar. Sosial şəbəkə vasitəsilə aidiyyatı qurumlara müraciət edərək tədbir görülməsini xahiş edir. Salyan rayonunun Qardılı Yenikənd kəndində insanlar hələ də təşviş içindədirlər. Çünki oğrular kətdən əl çəkmir. Evləri yandırmağa cəhd edirlər, insanların evlərinə girirlər, qarşısına çıxan insanı vururlar. Bəli, dünən polis bir neçə nəfəri tutduğu barədə məlumat vermişdim, amma məlum olur ki, bunlar böyük bir şəbəkədir. İnsanlarla gəlirlər, lap açıq deyirəm, sanki məzələnirlər, insanlar dalınca düşürlər, tuta bilmirlər, çayı birbaşa turlanırlar. Deməli, bunlar narkomanza deyil, narkoman bunu eləyə bilməz. Bunlar böyük bir qruplaşmadır. Mən dövlətimizdən xahiş edirəm. İnsanlar gecələr Salyanın o bəzi sadaladığım kətlərində yatmırlar. Gecəni dir açırlar. Səhərə qədər oyaq qalırlar. Cəmaat malını, heyvanını qoruyur. Amma baxmayaraq qabağına çıxanı vururlar həmən bu oğrular. Nə bilim, evləri daşıyırlar. İnsanları təşviş içində saxlayırlar. Malqara aparırlar. Xahiş edirəm ki, daha böyük tədbirlər görülsün. Daha bu qruplaşmanın qarşısı alınsın. İnanın Allaha. Yəni, mən orada mənə informasiya verirlər. İnsanlar gecəni diri açırlar. Heç kim yatmır, qızlı, uşaqlı. Artıq insanlar qorxurlar. Çünki bunlar şəbəkə kimi kəndə yayılıblar.